vətənə atılan hər bir güllənin hədəfi mən olum, qoy mənə dəysin. Sinəm şanşan olsa, qoymaram yenə, biri məndən ötüb vətənə dəysin. Yazılsın alnıma şəhidlik mənim, qoy vətən yaşasın, başı sağ olsun. Gür yanan məşələ dönsün ürəyim, vətən yollarında çılçıraq olsun. Batarya komandiri kapitan Rafael Feynov. Biz artilleri koşulları olarak piyada koşullarını artilleri ateşiyle destekleyirik. Rehberi elədiyim batarya düşmene dağdızı zərbələr indirmişdir. Biz müqəddəs mübarizəmizi inşallah qələbə ilə yekunlaşdıracağıq. Cənab Ali Başkomandanın əmrindən döyüşlər başlayanda bugünə kimi bataryamın şəxsi heyəti yüksək əzimkarlıq göstərərək düşmənin çoxlu sayda canlı qüvvəsini, artilleriya bataryasını, döyüş texnikasını, komanda məntəqələrini məhv etmişdir. Hal-hazırda axırıncı atışımızda düşmənin silah-sursat dolu maşını məhv edilmişdir.